Teleseheri izleyirsiniz əziz tamaşaçılar və bugün 2 fevral Gənclər Günüdür. Ümumiyyətlə, hər bir xalqın tarixinin ən çətin anlarında, onun müqəddəratını, ən xoşbəxt gələcəyi barədə düşünəndə inamını, arzularını hər zaman gənclərlə bağlayır və gənclər ölkəsinin, dövlətinin xoşbəxt anlarında, onun belə deyək, sülh vaxtlarında onun qurucusudur, müharibə şəraitində isə onun döyüşçüsü hesab olunur və bugün də biz elə gənclər bizdən danışırıq, gənclərlə danışırıq. Studiyamızın qonaqları isə Gəncliyin İnkişaf və Kariyera Mərkəzinin Ağcabədi nümayəndəliyinin direktoru Fuad Əliyev və gənc qazi Orxan Məcidlidir. Hər ikinizi salamlayırıq. Bayramınız mübarək olsun. Gününüz mübarək olsun. Çox sağ olun, minnətdarı. Fuad müəllim, sizdən başlayaq. Gənclərlə çalışırsınız, Gənclərin İnkişaf və Kariyeri Mərkəzində. Ümumiyyətlə, bu mərkəzin fəaliyyət istiqamətləri, gənclərlə çalışmaq necədir? Bundan başlayaq. Mən ilk öncə sizləri və tamaşaçıları salamlayıram. İstərdim ki, ilk öncə Gənclərin İnkişaf və Kariyeri Mərkəzi haqqında ümumi bir məlumat verim. Gənclərin İnkişaf və Kariyeri Mərkəzi 1 oktyabr 2019-cu il Cənab Prezidentin 1454 saylı sərəncam əsasında yaranmışdır və əsas başlıca fəaliyyət istiqamətləri 4 istiqamətdir. Bunlar vətənpərvərlik və dövlətçilik, karyera quruculuğu, şəxsi inkişaf və könüllü və sosiallaşma istiqamətidir. Bu istiqamətlərdə fəaliyyətlər həyata keçirilir. Əsas fəaliyyət istiqamətləri bunlardır və bununla yanaşı bizim klub fəaliyyətlərimiz də olur ki, burada gənclər asudə vaxtını səmərəli təşkil edirlər və burada klub fəaliyyətlərində dil klubları var, müzakirə klubu var, təlim klubu var ki, burada gənclər daha çox inkişaf edirlər və asudə vaxtını səmərəli keçirirlər. Orxan bəy, bizim gəncliyimizin ən şərəfli nöqtəsi isə vətən müharibəsi zamanı heç bu torpaqları görməyən, o torpağın nə təbiətini görən, nə suyunu içən, amma mənəvi cəhətdən elə həmişə orada olan, hətta orada doğulan gənclərimizin, torpaqlarımızın azadlığı uğrunda vuruşmasıydı və elə həmin o şərəfli gənclərimizdən biri də sizsiz, sizin döyüş yoldaşlarınızdır. Yaşınız 21-dir, səhv eləmirəmsə. 21 yaşında bir gənc olaraq tarix yazmağın hansı hissləri verdiyini. Hətta 19 yaşında. Artıq 19 yaşında, bəli. 19 yaşında bir gənc olaraq bir ölkənin, bir xalqın tarixini yazmaq necə hissləri verirdi sizə? Mən də əvvəlcə öz növbəmdə sizləri, izləyicilərə salamlayıram. Bütün gənclərin Gənclər Günü münasibəti ilə təbrik edirəm. Mən deyərəm, Azərbaycan gənci mülkü sivil mübarizədə və belə deyim, sənayedə, təhsildə, səhiyyədə və s. sahələrdə necə uğur qazanıbsa, ordumuzda da olan gənclərin uğuru bizi vətən müharibəsində qalib gəlməyimizə gətirib çıxartdı. Mən deyərdim ki, Azərbaycan ordusunda olan gənc döyüşçülər, Azərbaycan ordusunda olan gənc ruhlu döyüşçülər, mən belə deyərdim, bizi müharibədə daha da irəli getməyimizə, bir addım da olsun geri çəkilməməyimizə, bu bizim belə deyim, bu sivil həyatda formalaşmağımız və hərbi strukturda formalaşmağımızın nəticəsidir ki, biz vətən müharibəsində bu cür nəticə əldə elədik. Əslində, belə deyərdim mən, hər bir gəncin hərbi xidmətdə keçdiyi dövr həm çətin olur, həm yaddan çıxılmaz bir günlər olur. Lakin müharibə dövrü bunların ikisinin qarşıq sintez olduğu bir dövrdür, mən deyərdim. Lakin Azərbaycan gənci bu çətinliyin öhdəsindən mənə elə gəlir, çox layiqincə gəldi. Hansı istiqamətlər üzrə bu arada mübariz aparmışsınız? Yəni, döyüşlərdə hansı istiqamət üzrə döyüşlərdə iştirak etmişsiniz? Müharibə sentyabr ayının 27-ci günü Kəlbəcər istiqamətindən əks döyüş əməliyyatlarının icrasında iştirak etmişəm. Digər rayonlarımızın azaldığı uğrunda mən deyərdim Füzuli rayonunda, Xocavənd, Cəbrayıl, Şuşa kəndləri və ətraf qəsəbələri ətrafında gedən döyüşlərdə, döyüş əməklərinin icrasında iştirak etmişəm. Fuad müəllim, gənclərimizin bugün inkişafı, onların kariyera baxımından təminatı, kariyera baxımından inkişafı istiqamətində hansı addımlar atılır? Hal-hazırda Gənclərin İnkişaf və Kariyera Mərkəzi 55 regionda fəaliyyət göstərir.
ve faaliyet gösterilen istiqamətler əsasən kariyerə quruculuğu, şəxsi inkişaf, vətənpərvərlik ve dövlətçilik istiqamətləridir. Burada həmçinin könüllülük ve sosiallaşma da var. Kariyerə quruculuğu istiqamətində müxtəlif fəaliyyətlər həyata keçirildi ki, burada gənclər kariyerlerini doğru şəkildə istiqamətləndirməsində, onların düzgün peşə sahəsi seçməsində dəstək göstərilir. Şəxsi inkişaf istiqamətində onlar üçün müxtəlif təlimlər təşkil olunur, onlar üçün müxtəlif layihələr həyata keçirilir ki, onlar da bundan yararlanaraq özlərini inkişaf etdirirlər və xüsusən də region gənclərində buna xüsusi ehtiyac vardır ki, onlar şəhər mərkəzindən uzaqdılar və belə deyək, təlimlər, layihələr onlar üçün əl çatmaz olur bəzən. Və gənclərin inkişaf və kariyer mərkəzi olaraq biz bunları regionda həyata keçirərək onlara daha əl çatan şərait yaradırıq. Burada vurğuladınız ki, kariyera baxımından seçimində yəni onlara yardımcı olursunuz. Burada hansı tədbirlər, hansı addımlar atılır ki? Məsələn, təcrübə üçün səfər et layihəmiz var ki, burada özəl və dövlət müəssisələrində səfərləri olur gənclərin. Həmin səfərlər infoturlar çərçivəsində gənclər müəssisə ilə daha yaxından tanış olurlar, onların iş prinsipi ilə, onların strukturu ilə daha yaxından tanış ola bilirlər ki, onlar da gələcəkdə öz kariyerlərini Quranda və davam etdirmək istədikləri istiqamətdə onlara köməkçi olur. Orxan bəy, bir gənc olaraq vətənin müxtəlif vəzifələrində yer almaq üçün, vətən çətinliyində, onun keşiyində durması üçün həmçinin sağlam olmaq lazımdır, müəyyən bir sağlamlıqla bağlı idmandan məşğul olmaq lazımdır. Siz bugünə qədər hansısa yer idman sahələrində ümumiyyətlə nailiyyətləriniz olubmu, ümumiyyətlə məşğul olmuşsunuzmu? Bəli, mən uşaqlıqdan ta ki bu yaxınlara kimi idmanın kickboks növü ilə məşğul olmuşam. Mən belə deyərdim, hər bir sağlam gənc, hər bir gənc özünü sağlam yetişdirməlidir ki, yəni profesional şəkildə məşğul olmuşam. Həvəskar şəkildə məşğul olmuşam və demək istəyirəm ki, hər bir gənc özün sağlam yetişdirməlidir ki, bu dövlətin, belə deyim də, Azərbaycan Respublikasının həm yaxşı günündə yanındayıq, amma çətin günündə də dayaq olmaq lazımdır. Çünki biz Azərbaycan gənciyik, biz bu, belə deyərdim, biz sivil yaşaya bilərik, sakit həyat yaşaya bilərik, amma hər hansı bir proses zamanı Azərbaycanın, Respublikamızın, belə deyim, dayağında durmaq bizim vəzifə borcumuzdur, mən belə deyərdim. Hər an hazır olmaq lazımdır. Bəli, bəli, hər an hazır olmalıdır, sizin dediyiniz kimi. Fuad bəy, biz... Baxın, siz indiyəcən həyata keçirilən layihələr barədə belə qısa bir məlumat verdiniz. Bundan sonra ümumiyyətlə bilirik ki, gənclərimiz bizim cəmiyyətimizin belə deyək, hərəkət verici bir qüvvəsidir. Bundan sonra bu istiqamətdə, yəni sizə xas olan istiqamətlərdə hansısa bir layihələrin həyata keçirilməsi planlaşdırılır mı? Biraz planlardan danışardınız, gələcəkdən danışaq. Bilirik ki, indiki müasir zamanda rəqəmsal bazarlarımızın artırılmasına, inkişafına ehtiyac var. Biz, məsələn, bununla bağlı müxtəlif layihələr həyata keçirilik və bu layihələr həyata keçirilməkdə davam edir. Müxtəlif, belə deyək, sıfırdan başla, rəqəmsal gənclərimiz kimi layihələrimiz var ki, burada gənclər trenddə olan, müasir zamanın trendinə uyğun şəkildə, belə deyək, IT sahəsində, təcrübə müddətində qazana biləcəkləri, hansısa bir müəssisədə təcrübə müddətində qazana biləcəkləri sərişdələri biz onlara öyrədirik ki, burada kompüter biliklərinin artırılması olsun, trenddə uyğun şəkildə hansısa belə deyək, peşələrə istiqamətləndirmək olsun, biz bunlara kömək göstəririk. Təşəkkür edirik. Sizi bir daha Gənclər Günü münasibəti ilə təbrik edirik və Ruxan sizin timsalınızda bütün qazilərimizə can sağlığı arzulayırıq, şəhidlərimizə Allahdan rəhmət diləyirik və qeyd etmək istərdim ki, studiyamızın qonaqları Gənclərin İnkişaf və Kariyerə Mərkəzinin Naxçıvan nümayəndəliyinin direktoru Fuad Əliyev və gənc qazi Orxan Məcidli idi.